Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidmətinin tabeliyində Əməyin Mühafizəsi Mərkəzi tərəfindən Laçında əməyin mühafizəsinə dair infotur təşkil olunub. İnfoturun məqsədi böyük qayıdış çərçivəsində işğaldan azad olunmuş ərazilərdə təhlükəsiz əmək mühitinin formalaşdırılması istiqamətində görülən işləri, həyata keçirilən maarifləndirmə tədbirlərini və əməyin mühafizəsi sahəsində tətbiq olunan qabaqcıl təcrübələri ictimaiyyətə təqdim etmək olub. İnfotur çərçivəsində media nümayəndələri Şərqi Zəngəzur İqtisadi rayonunda fəaliyyət göstərən Zerti Agro Sənaye Parkında yerləşən Heyvandarlıq Seleksiya Mərkəzi və Latifa Laçın tikiş fabriki ilə tanış olublar. Müəssisələrdə əməyin mühafizəsinin idarə olunması sistemi, iş yerlərində risklərin qiymətləndirilməsi, fərdi mühafizə vasitələrinin tətbiqi, yeni dövlət standartlarının icrası və işçilər üçün yaradılmış təhlükəsiz əmək şəraiti barədə ətraflı məlumat verilib. İnfoturda iştirak edənlərin diqqətinə çatdırılıb ki, 2023-cü ildən etibarən işğaldan azad olunmuş ərazilərdə əməyin mühafizəsi və əmək hüquqları sahəsində ardıcıl maarifləndirmə tədbirləri keçirilir. Bu tədbirlər çərçivəsində əmək müqavilələrinin qanunvericiliyə uyğun bağlanması və xitamı, sağlam və təhlükəsiz əmək şəraitinin təmin edilməsi, əməyin mühafizəsi üzrə yeni dövlət standartlarının tətbiqi, istehsalat qəzalarının və peşə xəstəliklərinin qarşısının alınması, eləcə də mina təhlükəsizliyi qaydaları ilə bağlı maarifləndirmə aparılır. Eyni zamanda işə götürənlər və işçilər risklərin düzgün idarə olunması və qabaqlayıcı tədbirlərin əhəmiyyəti barədə məlumatlandırılır. Bu infoturun keçirilməsində əsas məqsəd böyük qayıdış çərçivəsində işğaldan azad olunmuş ərazilərdə formalaşdırılan təhlükəsiz əmək mühitini və bu istiqamətdə görülən işləri ictimaiyyətə nümayiş etdirməkdir. Bizim əsas mesajımız ondan ibarətdir ki, təhlükəsiz əmək mühiti yalnız qanunvericiliyin tələbi deyil. Eyni zamanda işçilərin sağlamlığının qorunmasının, istehsalat qəzalarının və peşə xəstəliklərinin qarşısının alınmasının, əmək məhsuldarlığının artırılmasının və ən əsası müəssisələrin dayanıqlı inkişafının əsas şərtlərindən biridir. Burada çox qürur verici hisslər keçiririk. 33 ildən sonra öz doğma yurdumuza qayıtmışıq. Biz işlə təmin olunmuşuq. Bir-birindən gözəl naxışlı paltarlar, tekstil mallar tikilir burada. Bizə maşınlardan ehtiyatlı davranmağı tövsiyə eləyirlər. Əllərimizi gözləmək ki, iynə bata bilər əlimizə. Gözümüzü qorumağı, nə bilim, tokla, elektrik malları ilə ehtiyatlı davranmağı bizə təlimdə öyrədiblər ki, ehtiyatlı olun, əlinizi, nə bilim, iynənin qırılmağından gözünüzə sıçrayıb dəyə bilər. Bizə təlimləri keçirlər yüksək səviyyədə, biz də böyük məmnuniyyətlə, həvəslə işləyirik. Əsas məqsəd burada əməyin mühafizəsi ilə bağlı nümunəvi müəssisənin yaradılması və həmin nümunəvi müəssisədə digər işə götürənlərin həmin müəssisədə yaradılmış istehsal prosesi ilə tanışlıqdır. Dövlət Əmək Müfəttişliyi Xidməti olaraq burada işə götürənlərin maarifləndirilməsi ilə bağlı 2025-ci ildə də 4 sayda tədbirimiz olmuşdu. Bugünkü tədbirdə həmin silsilə tədbirlərin tərkib hissəsidir. Bu tədbirlərimiz davam etdiriləcəkdir. Əlavə ilin 2026-cı ilin sonuna qədər də əlavə 2 tədbirin keçirilməsi planlaşdırılır və həmin tədbirlərin də Laçın şəhərində keçirilməsi nəzərdə tutulmuşdur. Bu qədər. Sağ olun. Mən 2023-cü il avqust ayının 27-sindən Laçın Seleksiya Mərkəzində fəaliyyət göstərirəm. Bizim seleksiya mərkəzində xaricdən qoyma keçidlərin mühiti uyğunlaşdırılması və artırılmasıdır. Bizim seleksiya mərkəzində hal-hazırda 10 nəfər belə deyək də işçimiz var. Bizdə məsələn yeni işçilər götürüləndə, məsələn fermada birinci o işə götürülən kimi işə cəlb olunmur. Ümumi ferma haqqında məlumat verilir. Burada məsələn də belə deyək, vuran heyvanlar olur, başqa məsələn təhlükəli işlər olur, məsələn ot üydülür, nəsə başqa bir şey. Bunun haqqında biz ən azından işçiyə bütün məlumatlar verilir. Onu öyrədilir. Ondan sonra məsələn o işçi o iş üzrə fəaliyyət göstərməyə başlayır. Birdən-birə götürülən kimi o işçi o işlə məşğul olmur. Qeyd olunub ki, təhlükəsiz əmək mühitinin formalaşdırılması işçilərin sağlamlığının və həyatının qorunmasına, istehsalat qəzalarının və peşə xəstəliklərinin qarşısının alınmasına, müəssisələrin dayanıqlı fəaliyyətinə, eləcə də işğaldan azad olunmuş ərazilərin sosial-iqtisadi inkişafına mühüm töhfə verir.